İsmaili rayonunda qanunsuz zəbt olunmuş örüş sahələri yenidən əhalinin ümumi istifadəsinə verilib. Rayonun Quşəncə, Qalınçaq, Kürtmaşı kəndlərində, həmçinin Pirdınar ərazisində zəbt olunmuş örüş sahələrinin qanunsuz çəpərləri sahibkarların özləri tərəfindən sökülüb. Maniyyə yaradılması məqsədi ilə qazılmış arxlar isə doldurulub. Bir neçə gün öncə sakinlərin çoxsaylı şikayətləri nəzərə alınıb və rayon icra hakimiyyətinin rəhbərliyi həmin kəndlərə baş çəkib. Örüş sahələrini öz başına zəbt etmiş, habelə torpaqlardan təyinat üzrə istifadə etməyən şəxslərlə görüş keçirilib. Əhalinin demək olar ki, əksər hissəsi malqara saxlamağa çətinlik çəkirdi. Malqara saxlamağa çətinlik çəkirdi. Və demək olar ki, mal saxlayan əhali malların otarılması üçün yer tapa bilmirdi. Bu da əhali arasında böyük narazılıq yaradır və cəmaatı istər-istəməz qıcıqlandırırdı. Demək olar ki, bizim üçün çox böyük problem yaradırdı. Əhali demək olar ki, örüş sahələrindən istifadə edə bilmirdi. Örüş sahələrinin bağlı olması əhalinin maldarlığının inkişafı üçün, əhalidə maldarlığının inkişafı üçün şəraiti son dərəcə çətinləşdirirdi. Buna görə də çox sağ olsunlar ki, örüş sahələri açıldı və əhalinin ixtiyarına verildi. 7-8 il bundan qabaq zəbt eləmişdim qoyun quzu otarmaq üçün. Məlumat verilib, hal-hazırda söylemişəm. Narazılıq var, yəni dövlət tərəfindən məlumat veriblər ki, sökün. Karantin qaydalarına əməl olunaraq təşkil olunmuş görüşdə yerli bələdiyyə və icra nümayəndələri də iştirak edib. Bu cür əməllərin eyni zamanda bunlara şərait yaratmaq və göz yummağın qanuna zidd olduğu izah olunub. Artıq bir həftədir ki, əhali arasında aparılan təbliğatlar, ölkə başçısının fərman və sərəncamlarından irəli gələn tədbirlər nəticəsində örüş sahələrinin kütləvi açılması prosesinə başlanmışdır. Tək bugün 3 zəbt olunmuş sahə açılmışdır. İnanırıq ki, bu tədbirləri də bu ay ərzində davam etdirəcək və zəbt olunmuş örüş sahələrini əhalinin ümumi istifadəsinə verilməsinə nail olacaq. Bundan sonra həmin ərazilərin ətrafına çəkilən çəpərlər sökülüb, ərazidə qazılan arxlar torpaqla doldurulub. Zəbt olunan örüş sahələri yenidən sakinlərin tam istifadəsinə verilib.